məhkum Bərdədə narkotikla saxlanıldı. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, daxil olmuş məlumat əsasında rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində narkotikləri qanunsuz olaraq əldə edib saxlamaqda və satışında şübhəli bilinən rayon sakini, əvvəllər Rusiya Federasiyasında məhkumluq həyatı yaşamış Elçin Haqverdiyev saxlanılıb. Davam etdirilən araşdırmalarla Elçin Haqverdiyevin şəhər ərazisindəki yaşadığı evdən, eləcə də əvvəllər yaşadığı Alaçadırlı kəndindəki evdən və onun üzərində müxtəlif qablaşdırmada 2 kilogram 300 qramdan artıq qurudulmuş marixuana aşkar edilərək götürülüb. Bundan başqa Bərdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilmiş digər əməliyyat tədbirləri ilə narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən Laçın rayon sakini əvvəllər məhkum edilmiş Tofiq Qurbanov saxlanılıb. Onun Alaçadırlı kəndində yaşadığı ünvana və üzərinə baxış keçirilən zaman müxtəlif qablaşdırmada 1 kilogramdan artıq qurudulmuş marixuana aşkar edilərək götürülüb. Hər iki faktla bağlı Bərdə rayon polis şöbəsində araşdırma aparılır.